Baxın, Ukrayna dairəsidir. 17-18 ildir mən burada yaşayıram. Bax bu dairədə heç vaxt problem olmur. Baxın. Baxın, hamı öz yolunda rahat hərəkət eləyir. Sən Allah bura baxın. Kuruqdan prospektə baxın, Həzəslanova qədər bura baxın, bura baxın. Bura baxın. Ha, belə bu insanlar ağarsın qardaş. Belə bir zülüm harda var? Ha, bu nətər, bu qədər maşın nətər kuruğa girəcək? Baxın, bura baxın. Ha, belə şey olmaz ki, bu nədir? Bu zülmü insanlar ağarsın, neynəsin? Qardaş, heç vaxt burada belə bir şey olmurdu. Ha. Neynədilərsə kuruğu, güya ki nəsə yenilik elədilər. Qoydular cəmaatı bu vəziyyətə. Belə şey olar, belə şey, belə haqsab olar.